Salam, hörmətli Səhiyyə televiziyasının izləyiciləri. Biz indi İspanyanın Barcelona şəhərində keçirilən əzacılıq sərgisinə birbaşa canlı bağlantıya keçəcəyik. Bizimlə canlı bağlantıda Azərbaycan Əzacı Sahibkarlar Asosiasiyasının sədri və təsisçisi, eyni zamanda Səhiyyə televiziyasının rəhbəri Azər müəllim Xudiyevdir. Xoş gördük sizləri, Azər müəllim. Salamlar olsun, əziz izləyicilərimi. Uğunay xanım, salamlar olsun. Biz bugünlərim öncə təkrar etdiyim kimi İspanyadayıq, inkişaf etmiş ölkələrindən birinin İspanyadayıq və İspanyanın gözü də olan bir Madrid isə ikincisi ən gözəl şəhərlərindən biri Barcelonadır. Barcelonanın da bu günlərim əzacılığın paytaxtı demək olar ki, elan etmək olar. Bu günlərim Barcelona əzacıları, dünya əzacılarını qonaqlayır və bu günlərim bəlkə də 100 minlərlə göz bu günlərim Barcelona'nın 1000 kvadratlar demeyeyim, belki de 100 bin kvadratlardan ibaret olan sergi pavilyonlarından yeni gelişmeler, yeni elimler, əzacılıqla bağlı yeni makinalar, yeni məhsullar görür ve bunun hamısını bəşəriyyət için faydalanmak için bura toplanıbdır. Belki de 200 ölkə varsa ki buradadır. Yani bu bütün cəfa fədəkarlıq, əzacılıq işi ümumiyyətlə fədəkarlıq işidir və bu fədəkarlıq bəşəriyyətə bu nöqtədən paylanacaqdır bir daha. Amma bununla iş bitmir. Bizim Səhiyyə televiziyasının özəlliyi bundan ibarətdir ki, Azərbaycan səhiyyəsi, xüsusən də əzacılığını təbliğ edərək harada nə xəbər varsa onları efirlərimizdən azərbaycanlılara, vətəndaşlarımıza çatdırmaq borc bilərək həyata qədəm basıbdır və biz bunu özümüzdə bayraq tutaraq hal-hazırda bu fuarda, yəni bu sərgi pavilyonundayıq və mən sizə Azərbaycanlı iş adamı, əczacı, Vəfadar Həsənovu təqdim etmək istəyirəm. Hal-hazırda bərabər biz əyləşmişik Vəfadar müəllimlə. Vəfadar müəllim Azərbaycan əczacılığının qocamanlarından biridir və Azərbaycanın əzacılığının bayraqları olaraq Azərbaycan əzacılıq elmini daha da gələşdirərək, genişləndirərək, təcrübəni Azərbaycandan kənara aparaq və təzdən Azərbaycana gətirən və dünyaya paylayan bir şəxsiyyətdir. Vəfadar müəllim, ilk növbədə istəyirəm ki, özünüzü təqdim eləyəsiniz. İlk öncə hər kəsə salamlayıram, bütün izləyicilərimizi salamlayıram. Bugün biz Barcelona'dayıq, şey deyirəm, bir təşkilat var, onun təşkil edəliyi əzacılıq sərgisindəyik. Bu Avropada ən möhtəşəm və dünyada ən möhtəşəm əzacılıq sərgisidir, ildə bir dəfə keçirilir. Avropanın 3 şəhərində əsasən olur, Barcelona, Milan və Frankfurt'da. Bu il Barcelona'dadır. Gələn il Milan'da iştirak edəcək mi biz? Biz hər il bu sərgidə iştirak edirik və sərgidə öz mallarımızı nümayiş elətdiririk, yeni müştərilər tapırıq, yeni bazarlar açırıq və eyni zamanda öz köhnə müştərilərimizlə burada diyaloğu. Şirkətinizin adı nədir? Şirkətim Helba İlaç şirkətidir. Şirkət 2007-ci ildə Türkiyədə qurulub. İlk öncə 5-6 il ancaq araşdırma və gəlişdirmə işlərinə, yəni dosya gəlişdirmə işlərindən başlıq oldu. Fabrikamızı isə 2019-dan qurmağa başladıq. 2021-ci ildə gedib GMP standartlarına və eyni zamanda Avropa GMP standartlarında fabrikamızı işə saldıq. Bugün bu məhsulların çoxunu öz fabrikamızda istehsal edirik və bir də ARGE mərkəzi yaratdıq. Burada 20-dən çox uzman, yüksək ixtisaslı kimyaçılar və əzacılar böyük laboratoriyalarda ürün gəlişdirməsi işi aparırlar. Herbal şirkətinin nə qədər əməkdaşı var? Herbal şirkətinin Türkiyədə 250-dən çox əməkdaşı var hal-hazırda. Amma şirkət tək Türkiyə ilə məhdudlaşmır. Şirkətin bugün 20-dən çox ölkəyə ixracatı var və bu ölkələrdə çoxunda da nümayəndəlikləri var. Vəfadar müəllim, mən istəyərim ki, bu pavilyonda Azərbaycan bayrağını göstərim. Sizin stendinizdə olan Azərbaycanlı bayrağını. Burada 3 bayraq var. Mən istəyərim ki, bu bayraqlar sizin üçün nə mənalandırır, onu bir bilək. Biz harada da olsaq, kim də olsaq, öz vətənimizi, əmləkətimizi heç vaxt unutmadık. Biz Azərbaycanlıyıq və Azərbaycanlı da burada təmsil edirik. Türkiyədə Azərbaycan bayrağı tarix boyu bir yerdə olub da olacaq.
biz bunlara sahip görmüyoruz. Herde Türkiye bayrağı varsa orada da Azerbaycan bayrağı var. Ve aynı zamanda ikisinden her Azerbaycan bayrağı varsa bu da Türk bayrağı olması. Artık bizim ülkeler bir vatan bir memleket. Böyle göndermek demiş. Bir millet, iki devlet. Devletlerimiz ayrı olsa da milletimiz birdi, kalbimiz birdi, kalbimiz birdi, işimiz birdi, kesimiz birdi. Ona göre de Azerbaycan bayrağımız için sergilerde. Harada olur olacak. Bundan sonra Dubai'da olacak. Yakın Şerb ülkeler için. Afrika'da olacak. Afrika ülkeler için. Ama onlar da geride de lokal karakteri sergilerde. Orada da aynı zamanda Türkçe bayrağına yanaşı, şirketimizin bayrağına yanaşı, Azerbaycan bayrağı birinci olarak çekilecek. Yani bu muharebe zamanı 2020 yılda bizim fabrikanın önüne büyük mühteşem fabrikanın bütün divarı boyu Azerbaycan bayrağını uzatmıştık. Yukarıdan aşağıya kadar. Befeder Müellim, zafer günlerini yaşadık. Zafer günümüzün yaşaması için oğullarımız canlarından geçti. Allah onlara rahmet eylesin. Gazilerimiz de oldu. Allah onlara şefa versin. Ama əczaçılarımızın da bu cefada öz gücləri nə idisə, mən düşünürəm ki, onlarını vətən üçün əsirgəmədilər və mən bilirəm ki, həmən dövrdə Herbal şirkəti, Herba şirkəti Azərbaycan üçün də əczaçı olaraq siz tərəfdən də böyük dəstəyi oldu. İndi bu vətəndaş borcuydu, bir sahibkar borcuydu öz yerində. Amma qardaş Türkiyədən baxmayaraq ki, içində deyirik, xaricdə olsanız da öz fədakarınızı yetirmişsiniz. Necə hadisələr idi? Nə hisslər keçirdiniz? Doğru, həmən dedilər, mən çalışdım, necə yardım edə bilərəm, nə edə bilərəm. Çünki müharibədə, hər bir müharibədə ümumiyyətlə bir şəhid varsa, ən azı 5 misli, 6 misli qədərdə yaralı olur. Dərman da o qədər strateji maldır, müharibə üçün vacib maldır. Çünki əsgərə silah qədər, eyni zamanda dərman da lazım. Kiçik bir qan axmadan, kiçik bir yaradan, hər hansı bir dezinfeksiya eləmədən, əsgərimiz şəhid ola bilər, rəhmətə gedə bilər. Onun üçün də ilk növbədə mən birinci Qarabağ müharibəsi zamanında aptekdə çalışdığıma görə, çünki o zaman xəstəxana aptekində çalışırdım, hospital olmuşdu, xəstəxana apteki, humanitar yardımlar da gəlirdi və eyni zamanda biz məhlulların çoxunu qan itirən xəstələr üçün özümüz hazırlayırdıq, çünki təchizat da zəif idi, glukozadır, ringerdir, natriklordur, kalçiklordur, soda məhlullarıdır, vitaminlərə qədər özümüz hazırlayırdıq avtoklav sistemində. Bundan təcrübəm var idi və bu müharibə olan vaxtı mən düşündüm ki, mütləq bunların xəstələrimizin, yaralılarımızın dərmana ehtiyacı var. Onun üçün də Türkiyədən dərman toplamasına başladım. Hazır, yəni hospital xəstələr üçün qan əvəz edicidir, ağrı kəsicidir, ondan sonra yara sağaltmaqdır, yaranı sarmaqdır, antibiotiklərdir, yoddur və ilaxı və s. Məhsulları hazırladım, iki tır göndərdim Azərbaycana. Üstə də savaş adında bir şey olmuşluq, savaş dönəmiydi, tır kampaniyası. Savaş kampaniyasından da ürünlərimizi göndərdik. Çox da yerində oldu, həmən zamanında getdi, çatdı. Müharibənin tən ortası idi demək olar ki, oktyabr ayının əvvəlləri 15 yılda o zamana getdi, çatdı və əminəm ki, bir çox yaralılarımız ondan şəfa tapdı və yenidən həyata qayıtdılar. Allah yaralılarımıza şəfa versin, qazilərimizə şəfa versin, şəhidlərimizə də Allah rəhmət edəsin. Çox sağ olun. Orada da var olsun. Cümlətimiz var olsun. Cümlətimiz var olsun. Bari başkanlığımız var. Biz bu rəzalətdən tutardı. Artık biz başımızda gəzəbilirik. Biz qalib millətdən tutardı. Qalib nümayəndəsi kimi. Fəxrin qürurla gəzəbilir. Bundan gözəl ne var? Efendim, mən siz artık qalib ölkənin sahibkarısınız, vətəndaşısınız. Bəs Herba şirkətinin vizyonu harada görürsünüz? Haranı növbəti fəth etmək düşünürsünüz? Helba şirkəti ilə bir baxıram, adda da çarşı. Helba şirkəti Helba adı bizim hədislərdə də keçən, Quran-ı Kərimdə də keçən, Peyğəmbərimizin dilində var. Helba adı ilk dərman demək. Peyğəmbərimiz hətta o vaxt söyləmişdi ki, siz əgər bilsəniz ki, Helba nə qədər qiymətlidir, tərəzinin bir gözünə Helbanı və bir gözünə qızılı qoysanız, Helba qızıldan daha ağır gələr deyə bir hədisi də var. Helba
fenugrek, Avrupa'da fenugrek deyirlər, yəni Yunan otu. Bizdə isə gül dəfnə deyilən bir bitkidir. Bu bitki paxlalılar fasiləsindəndir və yaxın şərqdə, Kiçik Asiyada bitir və qədim zamanlardan da Misirdə bunu dərman kimi istifadə edirlər. İndiyənə qədər də bundan dərman kimi istifadə olunur. İlk dərman bitkisi olduğuna görə və hədisdə Quran adı getdiyinə görə biz bu adı özümüzə götürmüşük. Və Helva şirkəti əsasən bu dəqiqdə yatırımları biz araşdırma, gəlişdirmə işlərinə qoyuruq. Əsasən yeni preparatlar, orijinal preparatlar hazırlayırıq. Bir çox məhsullarımız var ki, orijinaldır, patentlidir, özümüz patent almışıq. Və bu işə də ən çox da yatırımlar. Bir yerdə baxaq, sizə məhsullarımıza... Belə bir gözəl bir standımız var. Mən üzr istəyirəm. Üzr istəyirəm, mən bir istəyirəm ki, standımızı göstərəm. Burada belə gözəl ağ standımızda pavilyonumuz var. Gələn qonaqlarımız, xaricdən gələn qonaqlarımız gəlib bu standdə məhsullarla tanış olurlar. Yeni partnyorluq münasibətlərini yaradırlar. Və Vəfadar müəllimin dediyi kimi, burada elə bir məhsullar var ki, orijinal məhsullardır. Mən istəyirəm ki, onlar haqqında bir məlumat verərdiniz. Çünki bu böyük bir orijinal məhsul əldə etmək üçün böyük bir elm öncədən qoymaq lazımdır, bir ixtira lazımdır. Mən istəyirəm ki, onlar haqqında bizə bir məlumat verəcək. Ümumiyyətlə, bilgi vermək istəyirəm ki, dünyada il ərzində 25-30 dənə yeni orijinal dərman kəşf olunur. Bunlar Amerikanın ixtiyar edən bir qurumu var. Ondan onay alırlar. Onu alandan sonra bu dərmanlar 20 il təməl patent olur. 20 İl təməl patent dövründə həmən şirkətlər bunu satırlar, bazar edirlər. Təbii ki, burada biraz risk var, bunun uzun müddət nəzarət qoymaq lazımdır. Əlavə təsirləri çıxa bilər, istənilən zaman yığışdırıla bilərlər. Olur elə patentlərdə. İstənilən zaman bəzən baxırsan ki, ürün uğursuz olur, yarı yolda onu çıxardırlar deyəsən. Amma hər ildə 25-30 dənə yeni dərman kəşf alınır. O dərmanların 60% Amerika Birləşmiş Ştatlarında kəşf alınır. Geridə qalan 40% Yaponiya və Avropanın inkişaf eləmiş digər dövlətlərində bu həmən dərmanlar. Bunlar kimyavi molekul, yəni orijinal molekullar. Bunu da, bu məhsulları da bazara salmaq üçün qlobal şirkətlər dünyanın pulu xərcləyir. Ümumiyyətlə, ərzaqçılıq bazarı 1,5 trilyon dollardır. Dünya üzrə ərzaqçılıq bazarı 1,5 trilyon dollardır. Onun 60% mən bildiyim bu ölkələrin payına düşür və orijinal preparatların da çoxu bunlarda olur. 20-dən sonra bu orijinallığını bitirir, yəni orijinallıqdan çıxır, patent təməli çıxır. Biz ilk olaraq generik kimi həmən dərmanın eynisini eşitləri buraxırıq deyəsək. Yəni həmən dərman bitən kimi biz ondan daha ucuz, eyni zamanda eyni tərkibdə və eyni təsirdə dərmanın kopyasını buraxırıq. Bunu biz eləyə bilirik, çünki bizim üçün bunun üçün yaşlıqda bunları eləyə bilirik. Amma orijinalı biz 100 milyar böyük sərmayə lazımdır. Hansı məhsulunuz orijinaldır? Biz orijinal ancaq bax bu meyvət var, indi burada yoxdur. Sprey var, kombinə var. Və spreydir. Biz forma, dərman forması qoyaraq düşünürük. Yaxud da kombin olur. Bəli. Amma kimyavi bir molekul var. Bu çox çətindir, onu eləyə bilmir. Böyük miqdarda pul lazımdır, əmək lazımdır. Amerika və Almanya kimi ölkələr. Neçə məhsul istehsal edirik bu günləri dərman olaraq? 5 dənə məhsul var, 154 dövr. Eyni zamanda əqiqələrdə dosyamız kurulmuş sayı bakanlarında ona yüzlədir. Ben teşekkür etmək istəyirəm. Fədər Məhəmməd doğru məlumat verildi. Bizə Azərbaycan əlqaçılığının belə deyək, yeni müasir dövlətimizə yaranan dövründən fəaliyyətlərdir, peşəkər əlqaçıdır və Azərbaycan əlqaçılığını, Azərbaycan bayrağını bu günlərin Barcelona'da bütün dünyaya göstərir, öz bacarıqlarımızı biz İllər boyudur göstərə bilməmiş, amma bu günlərin belə bir şərait yaranıbdır. O şəraitdən də Fədər müəllim düzgün istifadə edərək ölkəmizi təmsil edir. Və amma arzularımızdan biri də budur ki, biz Helva şirkətini, Helva industriyasını Azərbaycan torpağında da görə bilək. Bunun üçün Fədər müəllim hansı çətinliklər var, onlar barəsində deyə bilərsiniz və nə olmalıdır ki, Azərbaycanda əczaçılıq sənayesi inkişaf eləsin? İlk növbədə Sovetlər Birliyinə baxsa, Sovetlər Birliyinin dövründə bütün əczaçılıq sənaye müəssisələri Slavyan ölkələrində qurulmuşdur.
Xatay Qafqazda əsaslı sənaye inkişaf eləməmişdir və yoxdur. Bütün Azərbaycan müstəqil olandan sonra bir növ ki, sıfır ərzaqçılıq sənayesi vardı. Ama bizim ərzaqçılıq institutun ərzaqçılıq fakültəsi var. Ama orada da ərzaqçılar ancaq aptek və satış bölümü üçün hazır edilir. Bir növbədə burada kadrlar olur. Mesela analitikler olmalıdır, arxiv çalışmalar olmalıdır, kalite kontrolçular olmalıdır, kalite güvenciler olmalıdır, istehsal müdürleri, məsul müdürleri olmalıdır. Bizdə bu kadrların heç biri yoxdur da bunu hazırlamaq lazımdır. İkinci tərəfdən bizim İlaç Ərzaqçılıq Genel Müdürlüyü deyirlər Türkiyədə. Bizdə o qurumun ancaq adını bilmirəm, Dərman və Sakarının Qeydiyyat İdarəsi ümumiyyətlə belə bildirildi. O qurumda sənaye şöbəsi yaranmalı. Və burada artıq GMT-nin verilməsi üçün təşkilatı olmalıdır. Ruhsatların verilməsi üçün, variasiyaların verilməsi üçün böyük laboratoriya olmalıdır ki, dövlət özü istədiyi vaxt dərmanı keyfiyyəti nəzarət eləsin, həmin laboratoriyada yoxlasın, istehsal istədiyi vaxt gəlib kontrol edə bilsin, yoxlaya bilsin. Məsələn, Türkiyədə qəfildən yoxlamalar gəlir, istehsal prosesini yoxlayır. Aptekdən sənin malını alırlar, özləri analiz edir, sənin xəbərin olmadır. Bu da sənə məktub gəlir, sənin malında problem varsa, bəli, malı bazardan yığışdırırlar. Yəni burada əsas insan sağlığıdır və əsasən də keyfiyyət olmalıdır və nəzarət olmalıdır. Bu nəzarətin üstünlüyü, bu keyfiyyətə cavab verən təşkilatlar Azərbaycanda yox. Farmakopeya komitəsi yox. Farmakopeya komitəsi olmayan halda mümkündür. Farmakopeya komitəsi alimlər oturur, profesor oturur. Bu bizim ölkəmizə lazımdır mı, lazımdır ölmü, bunu gətirməkdir, gətirməkdir. Hansı hali və fəsadları var, yox ki, həmin dərmanı ölkəmizdə istehsal edə bilərmi? Deyə bir şey olmuyor. Məsələn, Özbəkistan bugün ən böyük bazarlardan biridir. Hardasa milyard yarımlıq bazardır. Qazaxıstan etdir. Özbəkistan əzlatçılıq sənaye kompleksi deyilən bir şey yaradır. Daş kəndinin ətrafında və bir də bilmirəm, hansısa Özbəkistan vilayətlərində böyük torpaq sahəsi var, 3 hektar var. Və investorlar cəlb edir ki, gəlin, texnologiyamızı gəlsin, bu fabrikaları gəlin. Onun içərisində eyni zamanda deportunu açdı, logistik şirkətlərini açdı. Eyni zamanda laboratoriya analizləri var. Eyni zamanda analizləri eləmək üçün biyoşləri çalışmaları ilə çizgi şeylər var, laboratoriyalar var. Eyni vigor, eyni vigor, heyvan kanalları var, laboratoriyalar açdı ki, insanlar hansı bir yerdə rahat şey, analizlərini, biyoşləri ilərini edib, ürətə bilsin. Və investorlar da deyib ki, gəlin, torpağı da şey verirlər, 30 verirlər, gəl sən fabrikanı qur, hətta kredit yardım verir, texnologiya gətirir, ölkə var. Və eyni zamanda orada bir dənə institut açdı. İnstitut da Londonun İngiltərə Asiya'nın filialıdır. Orada kadr yetiştirmek için, yerində kadr yetiştirmek için institut açdı. Yəni bu sənayeyi inkişaf etdirmek için burada dövlət dəstəyi lazım. Bilirsiniz, dərman strateji var. Dərman silah kadar strateji var. Hətta silahdan da daha strateji var. Çünkü dərman silah. Kəsləni sağaltmak mümkün değil. Yüzlər lazım. Öfədən məlim, demin son uğurlarımızdan biri ölkəmizdə artıq ərzaqçılıq sahəsi üçün Pirallahıda torpaqlar ayrılıbdır, dövlət dəstəyi ilə investisiya olunur. Mən ümid edirəm ki, dediyiniz o məqamlar barədə ki, institusional şəkildə belə, yəni ki, sadəcə olaraq torpaq ayırmaq, investisiya ayırmaqla deyil, orada kadr önəmlidir. Yəni, savadlı kadrın, peşəkar və təcrübəsi olan kadrların iştirakı önəmlidir. Onlarda da siz yardımcı ola bilərsiniz, istər tövsiyələrinizlə, istər gələcəkdə herbal əzdaşçılıq sənayesini bizim torpaqda qurulması ilə siz böyük dəstək göstərə bilərsiniz, tövsiyələrinizlə artıq böyük bir təcrübə keçmişsiniz. Yəni, öndə olan Azərbaycanlı əzdaşçısınız və düşünürəm ki, gələcəkdə bu məsələ ilə bağlı bəlkə bizim dövlət administrasiya qurumlarla bərabər də sizlərlə bərabər görüşə bilərik. Biz də bir əzbaçı sahibkarlar assosiasiyası olaraq bu amaldayıq və düşünürük ki, Azərbaycana Azərbaycandan qismən axmış Azərbaycandan getməyib. Sadəcə olaraq dünyaya çıxmaq üçün, təcrübə toplamaq üçün Türkiyə, bu qardaş Türkiyə ölkəsini seçibdir ki, oradan istehsalatını daha tanınmış etsin və ümid edirəm ki, bu uğurlar davamlı olacaqdır və bu Azərbaycanda olan yeniliklər, şansları özünə dəyənəcəkdir gələcəkdə və harada ki, necə topladığı bir əziyyətlə olan bir təcrübəcana sevə-sevə vətənpərvər oğul kimi gətirəcəkdir. Təşəkkür edirəm. Bir son söz olaraq
əzlaçılarımız, Azərbaycanlı əzlaçılara, gənclərə nə demək istəyərsiniz? Gənclərə sözüm odur ki, üzərlərində çalışsınlar, qızlarını doğru seçsinlər. İndi kim sevdirdən bakalavrdı magistrdir. Magistrdir təhsil almaq üçün ixtisatı düzgün seçsinlər. Gəlsinlər, məsələn, Türkiyədə sənaye sahələrində çalışsınlar, orada təcrübə toplasınlar, öyrənsinlər və hazır olan yerdə artıq işləmək edəcəkdir. Sonra mən vətənə qayıdıb, vətəndə bütün işləri görə biləcəkdir. Ona görə bizim də qapımız açıqdır. Kim təcrübə toplamaq istəyirsə, kim özünü gəlişdirmək istəyirsə, gəlsinlər bizim fabrikamızda 3 ay, 5 ay, 6 ay, 1 il təcrübə keçsinlər, öyrənsinlər və ondan sonra da vətənə geçsinlər. Bundan başqa nə edə bilər Azərbaycanlı bir oğul? Təşəkkür edirəm sizə, Rəfəzan müəllim. Nömrələriniz və yaxud ki, mailiniz haradır deyin. Demək, baxın, stertdə artıq yazılıbdır. Burada mən öyrəyirəm. Bəli. www.helba.com.tr Yəni, bu mailə yaza bilərsiniz və Rəfəzan müəllim sizi qucağına açacaqdır ki, elm üçün, fədakarlıq üçün həmişə bu insan vardır. Təşəkkür edirəm. Əziz dostlar, biz davam edirik buradan. Mən istəyərdim ki, sizə təqdim edəyəm Azərbaycanın əczacısı, yəni o da böyük təcrübə və biliklərə sahib olan Azərbaycanın yaxşı əczacılardan bir fəxrimiz Gündüz Vəliyevi təqdim etmək istəyirəm. Gündüz Vəliyevi, siz çaya gəlirsiniz. Bunların davamı olaraq bu 5-ci dəfədir. Nə gördünüz bu speçədə? Nə sizə maraqlı oldu? O da əslində, ziyarətimizin məqsədi bura gəlməkdir. Həmişə yeni yenilikləri öyrənməkdir. Çalışdığımız insanlarla görüşməkdir. Ondan əlavə də Azərbaycanda vaxtı eləyib görüşə bilməliyimiz, həmkarlarla da burada görüşürük bəzən. Yəni, maraqlıdır. Həm şəhəri gəzirik, o da bizim üçün daha bir belə deyək, məqamdır ki, işdən ayrılırıq gəlir burada, nətər deyim, biraz belə deyək də, dinləri, nə belə deyək. Bəli, Gündüz bəy, şirkətinizin adı? Bizim şirkətimiz olan Amex şirkətidir. Amex. Amex şirkətidir. Nədir istifadə? Distribüt şirkətidir. Çalışırıq əsas İtalya şirkətlərindən, zavodlarından. Yəni, digətriyadır, ofermologiyadır. Otolara uyarılıyor, yani kimlerle çalışırız. Yani böyle, bu sahelerde çalışırız biz. Bir de otisi dermanlar var. Soyuq dermanı falan bir şeyler var. Orijinal məhsullar var mı ki, biz bazarımıza onları getirmişik Azərbaycanı, o orijinal məhsullarla və yaxud da ki, lazım olan məhsullarla təmin edirik və varımızı vətəndaşlarımız üçün doldururuq. Yani ki, ehtiyac olan məhsullarla var mı? Aslında orijinal deyil, yəni generik bir məhsullardır, amma keyfiyyət olaraq çox yüksək GMP sertifikatı olan, yəni Avropa istehsalı, İtalya istehsalıdır və biz də ümumiyyətlə əczacı olaraq, yəni sənətimiz olduğu üçün, yəni dərmə sayəsində çalışdığımız üçün üzümlükdə bilirik ki, ölkəyə ancaq keyfiyyətli dərmanlar gətirmək lazımdır. Çünki çox vacib məsələdir, bizim genə fondumuz üçün, gələcəyimiz üçün, uşaqlarımız üçün çox vacibdir. Yəni sağlam nəsil böyümlər. O baxımdan çalışırıq maksimum dərəcədə. Keyfiyyətli dərmana gətirək. Təbii ki, dövlət də buna nəzarət edir. Hər şey qaydasındadır. Yəni, istəsən də gətirə bilməsin. Əlbəttə, bəli. Bu baxımdan, yəni belə. Gələcək əzaçlar üçün nə tövsiyə edəcəyiz? Bir əzaç olaraq, bir qoca əzaçlardan deyək belə, qocaman peşə sahibkarlarının olaraq nə tövsiyə edəriz gənclərimiz? Çətindir mi yol, keçdiyiniz yol? Bugünə qədər. Yəni, çünki insanın bir qarşında məqsəd olmalıdır. Əczacı şərəfli bir sənətdir, peşədir. Çünki o, xalqın sağlamlıq keşiyində dayanır, həkimlərlə bərabər. Biraz da daha da məsuliyyətlidir, çünki dərman, belə deyək, keyfiyyətsiz olanda təzadlar verir, filan verir. O yüzden, yəni, əczacı şərəfli sənətdir və məsuliyyətli peşədir. O baxımdan gənclərimizə nə arzu edirəm ki, gəl çalışsınlar, oxusunlar, belə deyək də, biraz da əziyyət çəksinlər, çünki biz bu səviyyə gəlib satmaq üçün çox əziyyət çəkmişik. Yəni, insanın qarşısında məqsəd olmalıdır ki, bir nöqtə gəlsin, satsın. Mən onu arz edirəm ki, çalışqan olsunlar. Bizimizin amacı olaraq dövlətimizə, vətəndaşlarımıza layiqli və dünyanın
nə ehtiyacı varsa hansı bir dərmanlara həmən onu Azərbaycanda qeydiyyat elətdirib və onları çatdırmaq vətəndaşlarımıza. Yəni dərman bizim üçün ölkəmiz üçün milli təhlükəsizliyimizin bir hissəsi olan iqtisadi təhlükəsizliyimizin vacib komponenti olan dərman təhlükəsizliyimizi çalışan, duruşan, necə deyərlər, sahibkarları inşallah ki, utandırmasın bizi həyat. Biz axıra qədər də bu sənətə fədakarlıqla qulluq edəcək və bir daha təşəkkür edirəm ki, bizə belə bir şərait yaratdınız. Çox sağ olun. Sağ olun. Çox təşəkkür edirik. Sağ olun. Hörmətli Səhiyyə Televiziyasının izləyiciləri, İspaniyanın Barcelona şəhərində keçirilən əzaçılıq sərgisində həqiqətən Azərbaycanı təmsil edən bir çox əzaçılıq şirkətinin sahibkarları var. Eyni zamanda bunların arasında bizimlə efirdə olan Azərbaycan Əzaçı Sahibkarlar Asosiasiyasının sədri və təsisçisi Azər Məlim Xudiyev idi. Mən düşünürəm ki, həqiqətən əzaçılıq sahəsinin inkişafı üçün əzaçı sahibkarların dünya praktikasından, dünya təcrübəsindən faydalanaraq öz ölkəmizə gətirilməsi böyük bir qürur verici haldır. Necə deyərlər, əzaçılıq təbabətin, səhiyyənin bir açarıdır. Hər zaman sağlam olun, Səhiyyə TV izləməkdə davam edin. Biz birazdan yenə də Barcelona'da keçirilən əzaçılıq sərgisinin canlı bağlantıya keçəcəyik.